Ama mesela için bakram TikTok partladırsan, gündemdesen, rəqs edirsən, arada əsəbləşirəm orada yazılanlara. Məcbur oluram girib yaza bilmirəm deyə Camala deyirəm. Camal, gir yaz ki, gedin özünüzə baxın, deyirəm uşaqlar girirlər yazlar. Ama çok maraqlıdır ki, elə bir vecibə almırsan. Xeyr, vecibə almıram. Niyə? O gözü götürməyən insanlar da mənə elə yazır. Bəlkə də düz eləyir. Bir sözüm var, kimdən yoxdur ondan danışır. Düz eləyir. Sağ ol, sən isəm. Olmur ki, Sevicən əvvəlcə rəqqası olubdu, indi gözəl sənətdir. Bizdə bir əsləmamız var da, Sevicən'a heç də arxaya qalmır. Gördüm, yaxşı oyunu səndən girişmədim, ayaz özüm də girişəcəyim, sümürlərim icazə vermədi. Ürəyim gəldi, qonaqlar oynayanda, oxuyanda, hələ mində qabaqda söhbətlər var, el. Bax, Sevicən var orada, burada da Səma var. Canım, çox sağ olun.